Yox, mən orada olmuşam. İmənin o onun çıxışına da orada qulaq asmışam, bağlamışam. Qəbir üstündə. Qəbir heç nə açmırdı orada. Qəbir üstündə prosta bizdə biraz etika qaydaları var. Qəbir üstündən istifadə edib orada biz özümüzü saxladıq. Mən oradan 5 nəfəri götürmüşəm, minmişəm maşınıma, Qarabağ qazilərinə gətirmişəm Səliyənə. Ki siz burada nahaq gəlmisiniz, anladıblar da uşaqlar. Deyiblər ki, gedirik ziyarətə gedirik. Gedirik Fəzəli Ağamalı gəldi. 4 nəfər uşaqlar minmişəm maşınıma, gətirmişəm Səliyənə rayonunda. Demişəm ki, sizi anladıblar. Bu Fəzəli Ağamalı bu oyundur. Oyuna gəlmir. Bir də bir namaz anladım. Nə deməlidir? Cümə namazına görə aparılacaq. Gidirlər cümə namazına. Mən təkim özüm Kərbəlaya yeməyədim. Ay, çoxdur evində namaz var. Mən gedirəm, yoxdur, yəni əvvəldən mən gedmədim. Gedmişim var. Maşınlar əvvəldə düz qalacaq. Hara gedirik, gedir şəhərin evini ziyaret etməyə. Bunlar da nə yaxşı, nə gözəl. Dəqiq, dəqiq, dost, düyün. Gedib orada ki, Fəzəl oturub. Dəqiq. Ha, Stolovada zakas verilib, yemək için orası biz gedirik. Mən gedim Stolovaya girib, stolları görüb gedim. İcra nümayəndələri, bələdiyyə sədrləri qurmaz planıdır. Cəmaatı aldatmaq üçün, həmişə cəmaatı aldatmırlar. Mən 88-dən bu yoldayım. Mənim bu kətdə hamıdan, qonşu kətdən azmayadan, mən heç vaxt onu dönməmişəm. Cəmaatı Allah'ın afal var ki, Fəzəli də, Fəzəli də onu reklam edəcək. Ki budur. Oradan da gəldi, gəldi də qəbir üstə ziyarətə. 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 Ama paylaşacağız. Ona göre bak bir elçi koymak lazım. Paylaşılıp 60 nəfərdə adam alıp. Şehidi ziyaret edip gelen adam. Gəlin restoranda araq var. 60 nəfərində. Həmin qazilərin reklaması olub olsun. Şəhidi gelir ziyaret edirsən, gəlirsən. Biz müsəlmanın qalxır. Gəlir burada, biz gedir şəhidi ziyaret edir. Gəlir burada məclisdə araq çıxırıq. Bununla gedir restoranda, yolusda restoranda. Orada yerçilə Fəzəli də şotu verirdi. Allah bunu zəllil etsin. Bu millətdə qadır. Mən həmişə demişəm. Devletçiliyə zərbə vuran olar. Bəli. Prezidentimizə sevir. Bax, buna görə də millətin rəhbərindən xoşu gəlmir. Bax, bu işlə. Bizim prezidentimiz humanistdir. Həddindən artıq iş görür, təkdir də, ötəsindən gələ bilmir bu həyatsızlaşmış bu adamlar. Özlə deyir ki, məni mehriban göndər bura. 45 nəfər təzədən həmin köhnə qayıdıb ora. Mən 83 yaşında da deputat olar. Qardaş, bununla mübarizə aparmaq, çox şeylər var. Mübarizə belə danışalım, mən gedirəm, zəllə olaraq.